Salam əziz hörmətli izləyicilər, əziz qardaşlar. 19 dekabr 2025-ci il. Maşallah olsun, belə bir birinci qarna dügəmiz satışa çıxıb. Heyvanımızın altındakı bala erkək baladır. Heyvanımız Cəlilabad bölgəsindədir. Azərbaycanın bütün bölgəsinə çatdırılma var. Kimə maraqlı olsa səhifədə əlaqə nömrəmiz var. Dügə nobar qarna birinci qarnadır. 3 gündür bu gündən doğub. Gün ərzində 5-6 litr arası bulama verir. Maşallah olsun, damazlıq üçün tam yararlı bir dügədir. Dügənin balası dediyim kimi erkəkdir. Gün ərzində 5-6 litr arası bulama verir. Heyvanımızın qiyməti 2550 manatdır. Real müştəriyə endirim olunacaq. Buyurun baxın əziz izləyicilər, əziz qardaşlar. Maşallah olsun, çox gözəl dügədir. Damazlığa tam yararlı bir dügədir. Bu gündən 3 günü doğub. Dediyim kimi ünvan Cəlilabaddır. Azərbaycanın bütün bölgəsinə çatdırılma var. Fikri ciddi olan şəxslər bizimlə əlaqə saxlaya bilər.